Nə satırsan? Yəmən xörəyi satıram. Mən özüm Yəməndənəm. Biz tərəfdə buna xəmir deyirlər. Bu xanımın adı İntisardır. Qürbətdə yaşayır, dul qadındır, uşaqlarını tək böyüdür, az gəlirlə işləyir. Mən bura yardım toplamağa gəlmişəm. Allah sənə kömək olsun. Yəni mən bura gəlmişəm ki, bəs bu məhəlləni hardan bildin? Mən elə belə gəzirəm, Somali böyük yerdir. Mən də yer gəzirəm ki, bəlkə yardım toplaya bildik. Əlimizdən gələni edirik, qalanı qismətdir. Biz küçələrdə qalan yaşlı insanlar üçün layihələr hazırlayırıq. Ona görə də insanlardan yardım toplayıb gedirik. Kimsəsizlərə sığınacaq verə bilsək, nə xoş bizə. Verə bilməsək də qismət verəymiş. Düzdür, Allah işini avand eləsin. Yaxşı, bəs sən neçə ildir buradasan? Mən bura müharibə tezi başlayanda uşaqlarımla gəlmişəm. Məhəmməd adında bir oğlum, Fatimə adında bir qızım var. Allah onları qorusun. Bura gələndə Fatimənin təxminən 5 yaşı vardı, Məhəmmədin isə 10 yaşı olardı. Bura gələndən sonra bir qızım da oldu, indi 5 aylıqdır. Maşallah, Allah saxlasın. Sonra yoldaşım vəfat etdi. Allah rəhmət eləsin. O vaxt Somaliyə qayıtmaq istəmirdim, çünki Somalidə vəziyyət çətin idi. Oğlum isə Adəndə qaldı, Hatfanda. İndi oradadır. Hatfanda, yəni Hatfan adlı kənddə, bəs o niyə səninlə gəlmədi? Onu çıxara bilmədim. Buraxmadılar. Yox, çıxara bilmədim, çünki pulum yox idi. Onun gəmiyə minib gəlməsi üçün məndən $170 istəyirdilər. Beləcə çıxdım mən, Fatimə və o bir balaca qızım, tamam. Fatiməyə görə mənə $50 güzəşt etdilər, sonra bura gəldik, təzədən başladıq hər şeyi. Şükür Allahın məsləhətinə yaşayırıq. Burada bir bacım var, anamın da ürəyində problem var, xəstədir. Ədəndə əməliyyat olunmalıdır, $4000 pul lazımdır. Deməli, sən burada məskunlaşacaqsan? Hə, bəs hara gedim ki? Yəməndə elə şeylər görmüşəm ki, heç kim görməyib. Çox çətinliklər çəkmişəm. Evimin bütün əşyalarını satdım. Neyim vardısa hamısını. Biraz qızılım vardı, onu da satdım. Toyumdan bu yana 18-19 il ərzində yığdıqlarımın hamısını satdım. Vallah, billah. Bax, hətta insanlardan utanıram. Ayağımdakı bu başmağa bax, subhanallah. Heç geyinməyə ayaqqabım da yoxdur. Bununla yeriyəndə baxa bilərəm. Vallahi ayağıma çox pis təsir edir. İncidilməkdən başqa bir şey deyil. Bağışla, üzr istəyirəm. Eybi yoxdur, sadəcə çox utanıram. Bununla necə yeriyirsən axı? Vallahi axşam evə çatanda ayaqlarımın ağrısından dura bilmirəm. Doğrudan da yenisini almağa imkanım yoxdur. Uşağın südünü güclə çatdırıram. Əgər südü olmasa uşaq məhv olar. Gecələr ağlamaqdan məni də öldürür. Allah köməyin olsun. Səninlə söhbət etmək xoş idi. Kiminləsə danışmağa ehtiyacım vardı. Mən isə qaldığım yerdən işimə davam edim. Biz biraz yardım toplamağa çalışırıq, amma bəxtimiz gətirmədi. Mən səndən heç nə istəməyəcəm, çünki sən bunu edə bilməyəcəksən. Əşi, insan hətta bir miqdar belə kömək edə bilər. Allah da mənə xeyir dua verər və mükafatlandırar. Mən kömək edəcəm. Eybi yoxdur, and içirəm ki, edəcəm. Axı, nə ilə kömək edəcəksən? Axı, sən özünə ehtiyaclısan. Eybi yox, Rəbbim mənə ruzimi yetirər. İnsan bilmir ki, ruzi olaraq onun üçün nə gizlənib. Amma gücüm çatdığı qədər. 1, 2, 3, 4, 5, 6, 7. Eybi yox, sənə 10.000-ni verim, qalanı məndə qalsın. Necədir? Mən nə deyə bilərəm ki? Əlimdə olan budur. İnşallah, bəlkə elə bir insan var ki, məndən daha çox ehtiyacı var. Mənim çox şeyim yoxdur, öz halıma görədir. Allaha and olsun. Amma mən bura nəsə istəməyə gəlməmişəm. Yəni, əl açmıram, bu sadəcə xeyirxahlıq işidir. Həm də sən özün belə ehtiyac içindəsən. Səndən nəsə almaq mənə çox ağırdır. Adi şeydir. Bəlkə o şəxs məndən daha yaxşıdır. Bəlkə məndən daha çox ehtiyacı var. Bilmək olmaz. Əminsən? Bəli, valla. Bəlkə həqiqətən məndən daha ehtiyaclıdır. Yəni, sən bunu ürəkdən verirsən. Bəli, Allaha və bizi yaradıb bir araya gətirənə and olsun ki, bəli. Rəbbim inşallah ruzimi yetirər. Allah mənə ruzi verər. Yaxşı, sən bu günləri nə qədər qazanmışsan ki, bu qədər pulu mənə verirsən? Təxminən $3 yarım qazanmışam. Bəs bu nə qədərdir? 10.000-dir. Yəni, dollarlar nə qədər edir? $1 biraz çox bir şey. Deməli, sən bugün qazandığını demək olar ki, yarısını mənə verdin. Eybi yox, Allah inşallah ruzunu verər. Allah həm bizim, həm də sənin üzünə qapıları açar. Yaxşı, sənin arzun nədir? Arzum övladlarımı böyütməkdir. Yəni, işləyim, uşaqlarımı böyüdüm. Özümü haramdan qoruyum. Rəbbim məni inşallah halalla ruziləndirsin. Məni bu küçədən qurtarsın. Arzum odur ki, oğlumu bura gətirim inşallah. Yəməndən? Bəli, beləcə xoşbəxt yaşayım. Valla, çəkdiyim əziyyətlərin əvəzini Rəbbim mənə
mənə verər. 5 il ancaq yorğunluq, məşəqqət, neyim vardısa vallah hamısı getdi. Amma çox şükür ki, ruhum salamat qaldı, psixologiyam pozulmadı. Allaha həmd olsun, ona şükürlər olsun. Hər gün Allaha dua edirəm. Vallah dua edib deyirəm, ey Muğis, ey Muğis, sən həqiqətən istədiyini edənsən. Yaxşı, bəs sən başqa bir arzunu da unutmusan axı. Nəyi? Ananı müalicə etdirməyi. Anamı? Hə də. İstəyirəm, amma mənim bu arzum çox çətindir axı. Amma indi ananı müalicə etdirə bilərsən. Bu nədir belə? Buyur, götür. Bu nədir? Ay Allah, bu puldur. Sənə qurban olum, bu puldur. Bu sənindir inşallah, amma çıxartma, qoy qalsın orada ki, heç kim görməsin. Bunların hamısı mənimdir. Amma axı mən buna layiq deyiləm. Valla bəlkə məndən daha çox ehtiyacı olan, məndən daha yaxşıları var. Yox, əksinə inan ki, dediklərindən sonra səndən daha layiqini görmürəm. Amma mən layiq deyiləm axı, vallah mən layiq deyiləm. Vallah mən bunların heç birinə layiq deyiləm. Bax, birinci onu deyim ki, mənim pula ehtiyacım yoxdur. Sadəcə mən özümə söz vermişəm ki, insanların daxilindəki o saflığı, təmizliyi görüm. Vəssalam. Axı, bəlkə məndən daha pis vəziyyətdə olan var. Düzdür, ehtiyacı olan çoxdur, amma sən o dediklərindən və mənim gördüklərimdən sonra inan mənə sən tam layiqsən. İkinci məsələ də odur ki, oğlunu bacardığın qədər tez. Hələ Ramazan gəlməmiş bura gətir, sərhədlər bağlamamış gətir, çıxart onu. Çünki biz bilmirik hələ gedə biləcəyi yoxsa yox. Gətirəcəyim inşallah. Ona dedim ki, oğul necəsən? Qayıtdı ki, ana mən bərbad gündəyim, dünya başıma uçub. Dedi ki, ana bütün qapılar üzümə bağlanıb. Mənə dedi ki, ana sən sözünü tuta biləcəksən. Dedim ki, səni yaradanan Allaha and olsun ki, sözümü tutacağım. Sən bircə gözlə. İnşallah yeni bir evə köçəcəksən, buraya yaxın bir yer olar. Kirayə ödəməkdən də canın qurtarar. Artıq əziyyət çəkməyəcəyəm. Valla kirayə məni çox yordu. Yox, artıq əziyyət çəkməyəcəksən, inan mənə. Bilirsən beton nədir? Biz betonun üstündə yatırıq, vallah, betonun üstündə yatırıq. Yatağınız yoxdur, heç nəyimiz yoxdur, tamamilə heç nə. Bugün uşaqlar gələcək, inşallah evin üçün bütün əşyaları tam bir ev mebeli gətirəcəklər. Bu çoxdur axı, mən yuxudayım, yoxsa oyaq. Valla özümə inana bilmirəm. Mən həmişə deyirəm ki, insanlar bir-biri üçün var. Dünya hələ də xeyirxahlıqla doludur. Nə baş verirsə versin, dünya həmişə yaxşıdır. Sənin üçün böyük bir iş də quracaq ki, inşallah az saat işləyib evinə qayıda biləsən. Hətta oğlun gələndə o da sənə kömək edə bilər. Yaxşı ana, Allah səni qorusun. Allah səndən razı olsun. Anana məndən salam de. İnşallah müalicəsindən sonra onunla da görüşərik. Çox sağ ol.